Qurumumuza müraciət edən Tərtər rayon Süsənli kənd sakinləri olan 1-ci Qarabağ müharibəsi iştirakçıları onlara ayrılmalı olan torpaq sahələrinin verilməməsindən şikayətçidir. Bununla bağlı icra hakimiyyəti və aidiyyatı qurumlara müraciət etsələr də, onlara bu torpaqları icarəyə verməkdən belə boyun qaçırılıb. Vətəndaşlar eyni zamanda onu da bildirirlər ki, döyüş yaralarına görə bugün də almalı olduqları müalicənin xərcləri isə qarşılanmır. Bu və digər məsələlər haqqında təfərrüatlar video reportajda. 93-cü ildə öz könlümdən 70-əm döyüşə. Adı soyadınız? Bayramov Şülsoğlu, Tərtər rayon Süsənli kəndi. Baxmayaraq ki, bizim bu vətəndaşlıq borcumuz yeri, torpağımızı, vətənimizi bu düşmənlərdən qorumaq. Buna baxmayaraq ki, bizim kəndimizə gedən islahat hamısı saxta yedib, qondarma yolla yedibdir, torpaqlarımız düzgün bölünmüyübdür, onun şəxsi imkanı şəxslərin əlindədir hamısı qondarma sənədlərlə. Bizim təlimimizin Cənab Ali Başkomandanından təlimimiz odur ki, təmsil yollasın bizim bu torpaqlar təzədən bölünsün. Əllə şəhid ailəsində burada heç bir hörmət qoyulmur, yoxdur. Torpağı qıraq kənd sakinləri olmayan, aidiyyatı olmayan insanlar gəlib 53-ə qarşıyıb götürüb. Biz dəfələrlə 11 dənə ünvanı şikayət yollamışıq. Cavablar göndərilib rayon icra başçısının üstə. Bizə oradan bir torpaq verən yoxdur. İldə də 2 dənə uşaq müalicəyə getməyəm. Mən 15 il üzə gedə bilmirəm mən müalicəmə. Bunda heç bir tərəfdən kömək dəyərlik yoxdur. Dava dəyərmanımız öz şəxsi o pensiyamın hesabını alıram. Alıb yaşayıram. Bağışlayın, üzr istəyirəm. Bilmirəm övladlarımı saxlayım o pensiyanı, yoxsa dava dəyərmana mən verim. İçədənin mənim özümün yarımca hektar torpağım var, yarımca hektarda. Ona da biraz o təncə 2 dənə heyvanım var, uşaq südünə onu saxlayıram. Aynı məmək üçün torpağım yoxdur 1 metr. Onunla neçə müraciət eləmişim, boşda vermir, verən yoxdur. Ancaq torpağı qarşıb götürənlər kimdir? O torpağı vətən müdafiəsi qaçıb gizlənən, yolda kosta gizlənən 53 dəqiqdən bunlar götürüb istifadə edir. Mənim kimi 50 də şəhiddə qalıb qıraqda. Tərtər rayon Süsənli kəndində 1998-ci ildə Azərbaycan Respublikasında olduğu kimi torpaq islahatı keçirilmişdir. İslahat zamanı lakin qanunsuzluğa yol verilmişdir. Bir neçə qrup şəxs əlindən Süsənli kəndinin torpaqları zəbt olunmuşdur. 22 il müddəti idi ki, örüş yerlərimiz, 126 hektar örüş yerimiz 3-4 nəfərdə istifadə olunurdu. Bu illəri biz prezidentə müraciət etdikdən sonra o torpaqlara axırki kənd sakinləri sahib olublar. Süsənli kəndində bundan əlavə islahat zamanı dövlət mülkiyyətinə 200 hektar torpaq ayrılmışdır. Bu 200 hektar keçmiş icra başçısı tərəfindən 15 il müddətinə bir neçə şəxsə verilmişdir. 50-50, 30-30 beləncəyinə. Və sonunda biz o müddəti gözlədik. Bugünlərdə artıq may-iyun aylarında məktubda da qeyd olunub ki, bu müqavilələrin vaxtı başa çatmışdır. Və biz bununla bağlı prezidentə müraciət etmişik, Milli Məclisə müraciət etmişik, yəni 11 təşkilata müraciət etmişik, dövlət qurumuna. Və onlar da bu bizə cavab olaraq göndərib ki, icra hakimiyyətinin səlahiyyətindədir dövlət mülkiyyəti. Biz də getmişik icra hakimiyyətinə. İcra hakimiyyəti bizim bu müraciətlərə laqeyd münasibət göstərib və əlləri, şəhidləri, qaziləri nəzərə almayıb və bu torpaqları yenidən həmin adamlara, hansı ki vaxtında 4 manata, 5 manata, 6 manata format olunmuşdu o torpaqlar, biz icra başçısına 200 manatdan hər hektarına torpağa təklif veririk. Lakin icra başçısı fikrini öyrənə bilmirik ki, nəyə görə bu torpağın uğrunda döyüşənlərə bu torpağı icarəyə vermək istəmir. Getmişik, koridorda gözləmişik, sonunda ikinci mərtəbədən birinci mərtəbəyə zəng eləyib, birinci qrup Qarabağ əlimizlə sadəcə danışıb və deyib ki, icra hakimiyyəti özü baxacaq bu məsələlərə ki, bəlkə də biz həmin şəxslərə o torpaqları vermək istəyərik. Yəni, bizi nəzərdən çıxardıbdır. Halbuki, orada göstərilir məktublarda ki, icra başçısı bu məktuba laqeyd yanaşmasın, bu məsələni həll etsin. Bunu Milli Məclis də göndərib məktubu, Prezident Administrasiyası göndərib. Lakin biz icra başçısının dil tapıb bu uşaqlarımızı dolandırmaq üçün söhbət eləyə bilmirik. İndi bizim əlacımız kəsilib, axırda müraciət edirik, buradan Prezidentə müraciət edirik. Mən özüm ehtiyatda olan kapitan, bir nömrəli ehtiyatlıyam və buradan da müraciət edirəm Prezidentimizə, Ali Başkomandanımıza ki, biz onu dəstəkləyən insanlarıq, sadəcə bu haqsızlığa göz yumulmasın, səsimizə səs versinlər. Bundan əlavə, Süsənli kəndində bələdiyyədə keçirilən icarə torpaqları da yenə də qondarma şəkildə aparılmışdır. Süsənli kəndinin bələdiyyənin ehtiyat fondunda cəmi 27 hektar torpaq sahəsi var
Bu 27 hektarı da köhnə bələdiyyə sədri gedərkən 15 hektarı öz qardaşının adına, 9 hektarı da öz adına aformut eləyib çıxıb gedib. İndi biz bir 15 ildə bunu gözləməliyik. Bu adam vəzifədə olub, vəzifəsindən istifadə eləyib sui. Biz bunu deyirik, yazırıq, ədliyyəyə göndəririk, Bərdə ədliyyəsinə. Ancaq cavab yoxdur, Bərdə ədliyyəsi yatıbdır. Nəticə yoxdur. Cavab vermir bizə ki, belə cavab verir ki, müqavilə bağlanıb. Qardaşım, bu vəzifədə olub, vəzifəsindən sui istifadə eləyib. Biz də sizə deyirik ki, bunu torpaq müqaviləsini ləğv edin. Və cəmaata bir hektardan heç olmasa, yarım hektardan, belə götürək də, hər ailə başına yarım hektardan bölünsün icarə müqaviləsi ilə, verilsin kənd cəmaatı dolansın. Biz prokuraturaya müraciət etmişik, var burada prokuratura. Prokuratura bu işi araşdırırdı və prokuratura bu işin haqsız olduğunu görüb, vəzifəsinə sui istifadə etdiyini nəzərə alıb, göndərib Bərdə ədliyyəsinə. Lakin Bərdə ədliyyəsi bilmirəm hansı səbəbdənsə bu işlərə laqeyd yanaşır. Əsas göstərir ki, müqavilə var. Qardaşım, mən torpaq götürmək üçün vəzifədə olmalıyam. Ailələrimizin vəziyyəti bəllidir. Çünki torpaqlar 5-6 nəfərin əlində. Biz də sadəcə fəhləlik eləyib, belə deyək də, gündəliyə gedib bir təhər uşaqları dolandırıb. Başqa yol qalmayıb da burada. Ailəm uşağımla bu günləri mən bir qarış torpağa sahib deyiləm. Çünki ya özüm, ya ailə üzvlərim torpaq islahatlarında iştirak eləməyib, o vaxtı 98-ci ilə müqabilində. Valideynlərimin qalan miraslar özlərin qalmayıb. Özlərinin vaxtında da yəni əldən çıxıbdı, satılıbdı, malicələrinə sərf olunub, hər nəysə. Bugünkü mən bir şəhid ailəsi olaraq, yenə deyirəm, qardaşın elə sözünə qüvvət olaraq, adama, belə deyək də, adamı sarsıdan, adama zərbə vuran mənəvi orada bir durum var ki, həqiqətən əlinə silah almayan, belə deyək, torpağın qeydinə, qayğısına qalmayan bir insanlar, bir qrup, şəxslər, subyektlər bu günlərim küllü miqdarda torpaqlara sahib bir kəslər, misal üçün, onlardan nəyə lazımdır istifadə edir, amma biz qalmışıq kənarda. Niyə? Valla, mən bu cavabı elə buna axtarıram. Buna xahiş edirəm, cavab verilsin. Az təminatlı ailələri. Biz artığını istəmirik, qardaşım. Mən özüm təsarifatla 12 sot məhləm var, əl qabarımla, həkimlə, biçimlə. Belə də, yəni, inanın ki, yəni, mən dövlətdən heç bir qəpik müavinət almıram. Pay torpağım yox. Dəyində özünüz təsəvvürünüzə gətirin ki, mən nədir? Mənim ailə durumum nə vəziyyətdədir? Yenə deyirəm, biz dəfələ müraciətlər eləmişik o məktublarla bağlı. Yəni, bundan bir nəticə əldə olunsun. Nəysə bir saygı göstərilsin. Yenə deyirəm, valla vətən üçün ölən də biz, belə də, vətən uğrunda belə də ölən biz, azından ölən də biz. Tərtər rayon Süvənli kəndi, 1-ci Qarabağ müharibəsi döyüşçüsü, 2-ci qrup Qarabağ 50, Cəfərov Əliyar Bəhlloğlu. Mənim də bu qardaşlar kimi şəhətim torpağa görədir. Yəni onlara da sual verildi, torpaqdan nə cür istifadə edirsiniz, biz nə cür istifadə edəcəyik? Aləmizdə 6 nəfərə torpaq bölünübdür. Bu da 2 hektar 70 sot torpaq edir. Yəni bizim torpaqdan əlavə mənim ailəli qardaşım, özünün uşaqları. Bundan necə dolanaq mən bilmirəm. Mənim əlavə olaraq o qardaşım dediyim 92-ci ildə trombom uğrunda gedən döyüşdə 3 dənə güllə yarası alıbdı. Hal-hazırda o da pensiya almır. Niyə? O vaxtı almadı, təzdəndən döyüşdü, sonra da mən də döyüşürdüm, yəni dolanışıq dərdindən getdi Rasiya. Yəni o vaxtdan da bəri arada bir gəlir. Onu demək istəyirəm ki, hal-hazırda bax onun da 3 uşağı, 2 uşaq da mənimdir. Bugünkü gündə mənim oğlum 2-ci Qarabağ müharibəsində, döyüşlərində iştirak eləyibdir. Hal-hazırda yenə orada Kəlbəcər istiqamətindədir. Vaxtından əsgərdir, vaxtından keçibdir, hələ buraxılış yoxdur. Mən onların gələcəyi üçün, mən Qarabağ 50, nə cür çalışım, nə cür onlara mən gün güzarın yaradım. Mənim aldığım, dövlət mənə verdiyi pensiyanın mənim 28 ildən sonra 4-cü dəfə sizin incənə görsətdim. Qolundakı güllə yarası təzdənən infeksiya verib yaram, təzdən açılıbdır. Mən bir gün yaralı erməninin içində qalmışam 3 güllə yarasında, mən sınmamışam. Amma bugünkü gündə mənim həyat tərzimə görə məni bunlar sındırırlar.
Yaşayış tərzimə görə məni sındırırlar. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.